Əziz dostlar, Texnopark yenə də həm əyləndirir, həm də planetariuma 2 bilet qazandırır. Bu dəfəki sualımız isə 5 super kart süjetindəndir. Yəqin ki, daimi tamaşaçılarımız bu sualın düzgün cavabını bilirlər və ilk Facebook adresinə yollayacaqlar və bu biletləri əldə edəcəklər. Sualımız isə belədir. Dünyada ən sürətli avtomobil hansıdır? İlk düzgün cavabı Facebook adresinə yollayın və bu biletlər sizin olsun. ...60-cı illərdə çox az adam inanırdı ki, Çin avtomobilləri getdikcə Avropa avtomobillərini üstələyəcək. Amma Çin avtomobilləri maşın bazarında yer alandan sonra məlum oldu ki, bir neçə ildən sonra Çin avtomobilləri bütün maşınlardan güclü ola bilər. Test Drive rubrikamızdan tanış olun. Yeni Geely Emigrant AC7. Geely Emigrant AC7 avtomobili. Yəqin düşünürsünüz ki, görəsən bu maşın bizə niyə belə maraqlı gəlib? Qısa bilmək istəyirsinizsə, ölçüsü, dizaynı, qiyməti və keyfiyyətinə görə avtomobilə baxan kimi hiss olunur ki, Avropa bazarına düşmək üçün həm də elə-belə düşmək də yox. Avropanın bazarından dadmaq üçün maşına çox əmək sərf olunub. Bu avtomobil Avropa bazarı üçün istehsal olunan ilk Çin avtomobilidir və yüksək Avropa standartlarına cavab verir. Təqdim olunan Geely Emigrant AC7 avtomobilinin ölçüləri D sinifinin ölçülərinə cavab verir. 4635 mm uzunluğu, 1789 mm eni və 1470 mm hündürlüyə malik olan bu avtomobil öz həmkarları arasında ən möhtəşəmidir. Emigrant embleması dəbdəbədən, alicənablıqdan xəbər verir. Təkər bazasının ölçüsü 2650 mm-dir. Əziz dostlar, Geely Emigrant 1,8 litrli benzin mühərriki ilə işləyən 126 at gücünə sahib olan 5 pilləli mexaniki və 6 pilləli avtomat sürət kutusuna sahibdir. Bu da onu bildirir ki, avtomobil yüksək keyfiyyətə malikdir. Maşın yolda olan çuxurlardan da çox rahat keçir. Maşının idarə etməsi dönməni mükəmməl və çox komfortlu edir. Onun havalandırması maşında havanın yaxşı olmasına və kondisionerə nəzarət edir. Avropa sayağı, qısa bagaj, gözəl işıq diodlu arxa pənərlər müasirlikdən xəbər verir. Böyük dinamik təkərlər 205, 65, 15 nəinki avtomobilin estetik qiymətini qaldırır, eləcə də möhkəm və təhlükəsiz olmasını da vurğulayır. İnandırım sizi ki, bu avtomobildə getmək insana bir ayrı zövq verir. Düşünürəm ki, bütün ali cənab insanlar bu maşının necə yüksək və qabaqcıl maşın olmasını anladılar. Odur ki, Emigrant G7 sizi gözləyir. Deyirlər ki, gələcəkdə də Geely Çin bazarının lideri olaraq qalacaq. Amma təəccüblü deyil axı, məhz Geely şirkəti əfsanəvi İsveç markası Volvo'nun sahibinə çevrildi. Müstəqil GN-Cup qəza testlərinin nəticəsinə görə 5 ulduz alan avtomobil Çinin ən təhlükəsiz avtomobili adını qazanmışdır. Əziz dostlar, 100 dəfə eşitməkdənsə bir dəfə görmək yaxşıdır deyən ataların sözünü gəlin yerə salmayaq və yolumuzu Geely avtomobil mərkəzinə salaq və bu maşını test drive edək. Onda nəzərinizə çatdırım ki, bu maşını alan şəxslərə 5 il və ya 150 min kilometr yürüş zəmanəti verilir.